Salam. Maliyyə gündəliyində bu gün istiqrazlardan danışacağam. Maliyyə bazarları haqqında danışanda qeyd etmişdim ki, müəssisələr maliyyə bazarlarından iki yolla vəsait cəlb edə bilirlər. Ya kredit ala bilərlər, borc ala bilərlər və ya sərmayə kapitalı emissiyası edib səhmdar cəlb edə bilərlər. Bu borc almaq qeyd etdim ki, ya kredit reformasında olur, banklardan, maliyyə institutlarından və ya istiqraz emissiyası etməkdə olur. Yəni istiqraz bir borc sənəddir, borc qiymətli kağızıdır diqqətli şirkətatlar 100 min manat pul lazımdır. Bu 100 min manatı gedib bankdan və ya e, kredit təşkilatından razılığa gəlib müəyyən faizdən ala bilər. Bir e, vendordan və ya e, isteqrazlar çıxardıb ümumi investorlara satıb, deyək ki, birinin nominal qiyməti 1000 manat olmaqla 100 ədəd satmaqla, yəni 100 investor cəlb etməklə bu vəsaiti toplayıb öz işini həyata keçirə bilər. İstiqrazların xüsusiyyətləri, onların emissiya prospektində, aksi olunur, yəni onların sənadında aks olunur. Bunlar nələrdir? Adətən birinci nominal dəyərdir. Nominal dəyər üstündə yazılan e, nominal qiymətdir. Bu korporativ istiqrazlar üçün adətən 1000 manat olur, 1000 manat və ya hansı ölkə valyutasında çıxarılarsa, dollar, avro və s. E, o valyutalarda olur. E, adətən, yəni 2000 dollar bilər ə 100 də ola bilər, amma adətən 1000 olur. Kupon faizləri, yəni dedik ki, istiqraz borc sənadıdır. Heçəsə-səsə boş yerə borc verbi əvəzində bir faiz istəyir. Həmin bu faizin adı kupon faizi ilə istiqrazda. Yəni nominalın neçə faizini həmin o müddətlərdə ödəyəcək. Deyək ki, kuponlar illik ödənilir. Kupon faizi 6%dəsə, 1000-in 6%i 60 manat faiz olaraq investora ödəniləcək. Yəni investor e, deyək ki, 10 illik bir istiqraz alır, 6 kupon faizi ilə 10 e, il ərzində hər il 60 manat, 60 manat, 60 faiz faiz ödənişlər, yəni kupon ödənişləri alır. Müddətin sonunda isə əsas məbləği 1000 manatı geri alır. Yəni baş, şirkət tərəfdən baxsaq, o 1000 manat cəlb eləyir, 100 nəfərdən belə cəlb edir, özü 100 binini yığıb işini görür və onlara hər il 60, 60, 60 qaytarır, faiz qaytarır və müddətin sonunda da əsas məbləğə qaytarır. İstiqrazın digər önəmli bir göstəricisi müddətinin sonuna qədər olan gəlirliliyidir. Yəni ingilis dilisə il tut məcürtdür. Yəni investor bu istiqrazı alır, müddətinin sonuna qədər saxlayırsa, hər il ortalama neçə faiz gəlir əldə edəcək. Bu istiqrazın önəmli göstəricilərindən biridir. Və bu e, faiz dərəcəsinə görə istiqrazlar e, belə deyə e, sıralanır daha yuxarı gəlirlər, daha aşağı gəlirlər və s. Bakı fond birjasında nominal dəyəri 100 manat olan Mərkəzi Bankın notları var, 28 günlük, 84, 168, 250 günlü notlar. Maliyyə Nazirliyinin 1, 2, 3, 5 illik istiqrazları var. Məsələn, Maliyyə Nazirliyinin 728 günlük, 2 illi 2 illi 100 manat nominalı istiqrazın illik faizi 6.5%-dir. Yəni belədir, bu bir meyardır. Maliyyə Nazirliyinə siz borc versəniz, Maliyyə Nazirliyi borc alır öz funksiyalarını həyata keçirmək üçün, eyni şəkildə Mərkəzi Bank da, eyni şəkildə digər müəssisələr də borc alırlar. Siz borc versəniz, 2 il ərzində hər il 6.5% o e, geri qaytaracaq kupon ödənişləri və müddətin sonunda da e, əsas məbləği geri qaytaracaq. Bu e, Dövlət istiqrazları da ən çox şəkildə Backfond birjasında cənimqaz dəhlizinin dollarından olan istiqrazı icazə olunur. Azərgoldun xarici istiqrazları və sair ticarət onu Paşa yatırımın Ferum Kapital ipoteka fondunun müxtəlif müddətli müxtəlif faiz dərəcəli istiqrazları ticarət olunur. Elə kimi bu istiqrazlar bir meyardır. Siz investor olaraq gedib istiqraz alaraq da həmin müəssisəyə borc verə bilərsiniz, bir meyardır və ya gedib vəsaitinizi depozit kimi də qoya bilərsiniz. Depozit kimi qoysanız Azərbaycanda təxminən 10-12 faizdir illik manat depozitləri. Amma Təbii ki, bu bankların riskliliyi var. Mərkəzi bank daha az risklidir, əlbəttə onlara görə və ona görə də gəlirlilik daha aşağıdır. Dəyiyim ki, 2 ilə 100 manat nominalı 6.5%dir. 100 manatınızı aparıb Mərkəzi ə, Maliyyə Nazirliyinin istiqrazlarına yatırsanız illik 6.5% gəlir qazanacaqsınız, amma banka yatırsanız 12% gəlir qazanacaqsınız. Yenə risklərə nəzərə almaq lazımdır. Və bir də söhər istiqrazları haqqında məşhur söhər istiqrazları haqqında Bir-ikinci cümlə. Bu sığorta istirazları 5 illik e, təd tədarük emissiya olunub və illik faiz dərəcəsi 5%dir. Dollarla e, emissiya edilir. Bir nominal, bir istirazın nominal dəyəri 1000 dollardır. Yəni siz 1000 <coughs> dollar verib sığorta istirazı aldıqda siz sığorta borc vermiş olursunuz. Toplam 100 milyon dəyərində borc alıb həmin vəsaitlə və e, söhaş sirazlarının faizləri rubl ilə ödənilir. İlli 5%, eee 50 dollar. O rubə bölünüb hər rub məbləğ ödənilir. Və irinin sonunda da verdiyiniz 1000 dolları geri alacaqsınız. Bu investor üçün də, belə də şirkət üçün də win-win positiondur. Yəni həm siz öz deyək ki 1000 dollarınızı gedib banka depozit qoymaq istəsəniz bilirik ki, dollar depozitlərinin faizi çox aşağıdır. Banklara görə təbii dəyişir, amma yəni 5% olan demək olar ki, yoxdur. Amma Socar İstiqrazlarsa 5% dan verir. Bu müəssisə içində fayda aldınızsa Socar-ın reytinqi 2B+dur. Yəni bu reytinqdən xaricdə, Avropada borc almaq istəsə 5% dan heç vaxt borc ala bilməz. Yəni ki, daha yüksək faizdarlıq 8%ə görə rəsayət səçis faizə qədər qalxa bilər və ya düşsə faizlərə qalxa bilər. Ümumiyyətlə istiqrazlardan gözlənilən gəlirlilik bir base reytingə görə bir faiz var, dəyə ki 5%, ondan sonra digər risklər nəzəri alınır və tənzimlənir. Məsələn, sökaristiq razların nə ola bilər? Əməliyyat riskləri varmı? Hansı sektordadır? Neft-qaz sektorunda, enerji sektorunda nə qədər bir risk premium var, deyək ki 1%, ona görə əlavə olunur. Likvidlik nə qədərdir? Yəni istəyəndən bir investor təkrar ikinci bazarda su kassiyrazını sata biləcəyimi, o da müəyyən qədər əlavə olunur və səl üst üstə yığılıb, deyək ki bəlkə 10%, 12% qədər, -ə qədər qalxa bilər. İstirrazdan tələb olunan gəlirli yüksək olduqca, istirrazın qiyməti aşağı düşür. Yəni ə, 3sə gəlir vermək məsələyində qalır, amma daxildə isə bunu daxili porclanma ilə 5% ilə bunu həll etmiş olur. Eee, istiqraz investorları faiz dərəcəsi riski ilə qarşı-qarşıyadırlar. Yəni siz istiqrazların müddətləri uzunmüddətli olur, 5 illik, 10 illik, daha uzun müddətlilər də var. Yəni ümumiyyətlə istiqrazın qiymətlərinə faiz dərəcəsi arasında tərs mütənasiblik var. Yəni faiz dərəcəsi qalxarsa, istiqrazın qiyməti düşür bu, e, yəni ki, 5 il ərzində biz faiz dərəcəsinin sabit qalacağını və dəyişməyəcəyini əmin ola bilmərik. Ona görə də ki, faiz dərəcəsi faiz riskindən qarşı qarşıyadır investor. İstiqrazdan gözlənən gəlir müddətinin sonuna qədər olan gəlir. Kupon faizlə yüksək olarsa, istiqrazın qiyməti nominal qiymətdən aşağı olur və biz buna deyirik ki, diskontda satılır. Əgər yox, kupon faizi tələb olunan gəlirdən müddətinin sonuna qədər olan gəlirdən yüksək olarsa, istiqrazın qiyməti nominaldan, yəni 1000-dən yuxarı olur və buna da premium deyilir istiqrazlar deyirik. Xarici bazarlarda ticarət olunan istiqrazlar haqqında Morningstar-dan və digər informasiya provayderlərindən məlumat ala bilərik. Məsələn, Microsoftun istiqrazlarına baxaq. Müxtəlif müddətli istiqrazları var. Məsələn, birini açdıq. Bunun kupon faizi 5.2%dir. Görünürsüz burada 2039-cu ilədək təyətdir. Bonus simvoludur. E, callable deal və burda prospektusunu görə bilərik. E, Kupon ödənişi 8 dekabrın 1-də 2019-cu ildə olub, 750 min ney olub. Hə, bütün məlumatlarını burda görə bilərsiniz. Reytinqə baxırıq. Moody reytingi 3A-dır, Standard Plus reytingi 3A-dır. Yəni hamsa investment grade, investisiya edilə biləcək istiqrazlardır. Yəni çox yüksək istiqraz yüksək güvənirli olan istiqrazlardır. Və qiymət cəlinə baxırıq. Görürük ki, qiyməti artar-artara gedib, daha sonra düşüb və bunun nominalı 100dür. Gəlirli cədvəlinə baxsaq, gəlirli cədvəlində də görürük ki, yenə müəyyən qədər təxminən bazarda volatililiyin hökdür olaraq müəyyən qədər dəyişiklik yubub, ən sonunda təxminən 2.79 Fayzol, istiqrazlar haqqında ümumi olaraq bu qədər. İndi isə bu avtomatik maliyyə bazarlarında baş vermiş əsas hadisələrə nəzər salaq. Həftənin əvvəlində bazar yüksək volatilliklə başladı, amma həftənin sonuna doğru vəiyə qədər sabitlik və, sabitli və yüksəliş qeydə alındı. S&P 500 indeksi həftəni 1.9% gəlirlə bağladı. Burdakı 11 sektordan 9 sektorunda yüksəliş qeydə alındı hansı aşağı gəlir yəni zərrər kommunikasiya xidmətləri sektoru 0.4% oldu, ən yüksək gəlirsə <laughs> daşınmaz əmlak sektorunda 3.9% gəlir oldu. Cümə günü dollarda ABŞ iqtisadi göstəricilərinin nisbətən yaxşılaşması, vaksinasiyanın sürətlənməsi və yüksələn xəzine istiqrazlarına görə yaxşılaşdı, dollarda gücləndi. Amma ümumiyyətlə səhm bazarları üçün zəif dollar daha yaxşı öhmətlikdirsə, inkişaf etmiş ölkələrdə bizim kimi ölkələr üçün də zəifdir, onlar yaxşı göstəricidir. Önümüzəki həftə bazarda əsas hadisələrlə zəngindir. Deməli, ABŞ istehlakçı güvən indeksi açıqlanacaq, Çin, Almaniya, Fransa, ümumiyyətlə Avrozonanın PMI indeksi açıqlanacaq. ABŞ işsizlik göstəriciləri göstəriciləri açıqlanacaq. ABŞ-dakı işsizlik yanvar ayında 0.3%, fevralda 0.2% idi görəy indi martda nə qədər olacaq. İngiltərənin UDM-si açıqlanacaq. Həmçinin Amerika CDC-sinin, yəni xəstəliklərə nəzarət və qoruma <coughs> mərkəzinin təxliyə moratoriumu vaxtı bitir. Martın 31-də onu uzadılıb-uzadılmayacağı bilinəcək. Amma gözlənilən oldu ki, uzadılacaq. Bu nədir? Bu belə də ev kirasını ödəyə bilməyənlərin evdən məcburiyyə çıxarılmasının Qatagana eləm bir qərardır. E, e, bu uzadılması maliyyə bazarları üçün müsbət bir xəbər olacaq. Maliyyə gündəliyini izlədiyiniz üçün təşəkkür edirəm. Hər hansı bir sualınız varsa, şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun.